Deyib Bakir. Taksidən 10 min pul tapıb. Atam ad gündür, hədiyə almaq lazım. Nə hədiyəsi alaq? Ver o pulu gedim kişiyə bir dən, qəşəy bir dən bahalı hədiyə alayım. Qızıl tükanından çıxandan sonra baxdım, nə pul var, nə qızıl var. Apar qeytərginə cəmaatın pulunu. Bir qəpdə verən də öyrən. Zəhmət olmasa, məni bu depresiyadan çıxardın. Məni göndərə bilərsiniz Baliyə. Anjelika xanım, geçsin Bali'də qəşəy. Nəyi var, atıxat eləsin. Gəlsin ondan evlənək, xoşbaxt olaq. Nikolayın evi. Sənə deyirəm ki, mənim pulunu ver bura. Hərdə sənə pulunu, dəfə ərəm pulunu. Bazar günü 18:30-da. Bizim nəsin pulun yemək ola? Xəzərdə. Baş sponsorlar Predo Baby uşaq bezləri. Berk Glukoza. Green Home təmizlik xidməti. Sponsor Şahtağ Quba Truskavets təqdim edir.